bağlı verdiyimiz xəbərlərə görə erməni vandalları kanalımıza dayanmadan şikayət atırlar. Kanal dəstək üçün videonu maksimum bəyənin və kanala abunə olun. Vətən müharibəsində qəhrəmancasını döyüşüb şəhid olan igid oğullarımızdan biri də Şəkidən olan Mayor Məmmədov Xəyal Ağabey oğludur. Big Az'ın əməkdaşı, şəhidimizin həyat yoldaşı Rüyalə Məmmədova ilə əlaqə saxlayaraq igid şəhidimizi daha yaxından tanımağa çalışıb. Xanımı bildirib ki, Xəyal Hadrut Füzuli Cəbrail Zəngilanın olmasında qəhrəmanlıqla şücaət göstərib. Xəyal əsgərləri döyüş meydanından xilas edib. Qubadlıya ilk girənlərdən olub. Oktyabrın 20-si Qubadlı uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Şəhid olduqdan sonra kirayə yaşadığı evdən Xəyalın məktubu tapılıb. Son yazdığı məktubu sizə göndərirəm. Füzulidə kirayədə yaşayırdı. Şəhid olduqdan sonra gedib əşyalarımızı yığarkən evdən masanın üstündən tapdı. Məktubunda övladlarını, ailəsini Allaha əmanət edib. Şəhidimiz məktubunda bu sözləri qeyd edib. 07 oktyabr 2020-ci il mən gedirəm vətəni qorumağa. Müqəddəs vəzifəmin icrasını, ailəm və övladlarım Allaha əmanət olsun. Hər kəs haqqını halal etsin. Vətən sağ olsun. Qeyd edək ki, Xəyal Məmmədovun 2 az yaşlı qızı var. Ermənistanın paytaxtı İrəvanın Azadlıq Meydanında Başnazir Nikol Paşinyanın əleyhinə etiraz aksiyası keçirdi. Yeni Sabah az erməni mənbələrinə istinadən xəbər verir ki, aksiyanın təşkilatçıları müxalifət partiyalarıdır. Mitingdə Paşinyanın istifası tələb olunur. Müxalif çiçəklənən Ermənistan partiyasını parlamentdə təmsil edən deputat Nayra Zöhravyan bildirib ki, Nikol Paşinyanın vətən və məsuliyyət hissi yoxdur. Müxalifətçi deputat Rusiya prezidenti Vladimir Putinin Qarabağ barədə fikirlərinə də toxunub. Nayra Zöhravyan bildirib ki, Putinin söylədikləri, xüsusilə onun Paşinyanın xain adlandırılması əsassızdır, fikri baş nazirinin tərəfdarlarının sevincinə səbəb olub. Həqiqətən düşünürsünüz ki, Rusiya prezidenti Nikolun xain olduğunu söyləyəcək. İstisna etmirəm ki, Azərbaycan parlamenti Nikol Paşinyana Azərbaycanın milli qəhrəmanı titulu verilməsi prosesinə başlaya bilər, çünki o, İlham Əliyevin 30 ildir arzuladığını gümüş qabda ona təqdim etdi, deyə deputat bəyan edib. Zöhravyan daha sonra Şuşa məsələsinə toxunub. Vladimir Putin dedi ki, Şuşa məsələsi danışıqlar prosesində müzakirə mövzusu olmayıb. Bu məsələ məhz müharibə dövründə ortaya çıxıb. Yalançı Nikol deyirdi ki, istənilən müharibə ssenarisində Şuşa Azərbaycanın nəzarətinə keçəcəkdi. Putin isə dedi ki, 19-20 oktyabr tarixlərində daha şərəfli variant var idi. Bu varianta görə Şuşa ermənilərin nəzarətində qalacaq, ərazi ikisi də bu qədər olmayacaq. Ancaq Paşinyan bu variantla razılaşmayıb. Ermənistan Müdafiə Nazirliyi Hərbi Nəzarət Xidmətinin keçmiş rəhbəri Movses Akopyanın bəyanatı nəinki həqiqətə uyğun deyil, həm də özündə dövlət sirrini ehtiva edir. Yeni Sabah az xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumatda belə deyilir. Qeyd edilir ki, Movses Akopyanın bəyanatlarında Ermənistanın müdafiə sahəsində beynəlxalq əməkdaşlığına dair məlumatlar da yer alır. Müdafiə Nazirliyi bildirir ki, Akopyan Ermənistan Silahlı Qüvvələrinin strukturunu, ordu birləşmələrinin formalaşması xüsusiyyətlərini açıqlayaraq çox təhlükəli bəyanatlar verir. Burun bunların son dərəcə gizli məlumatlar olduğuna və dərcinin cinayət məsuliyyəti yaratdığına diqqət çəkib. Qeyd edək ki, Akopyan bugün keçirdiyi mətbuat konfransında Ermənistanın müharibə yalanlarını ifşa edib. O, əvvəlcə istifasının səbəbini açıqlayıb. Bildirib ki, baş nazir Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyana irad tutduğuna görə vəzifəsindən ayrılmalı olub. Bundan əlavə erməni general etiraf edib ki, Qarabağda müharibə zamanı döyüşlərlə bağlı yaydıqları məlumatların hamısı yalan olub. Akopyan həmçinin döyüşlərdə Azərbaycana qarşı İskəndər raketindən istifadə etdiklərini vurğulayıb. Ermənilər Nikol Paşinyanın baş nazir postunda qalmasını istəmir. Yeni Sabah az xəbər verir ki, cəmiyyətin bütün təbəqələrindən Paşinyana qarşı etirazlar var. Jurnalist Azər Babayan yazır, başqa cür alınmır, uzun və çətin danışıqlar başlayır. Təsəvvür edin ki, İlham Əliyev və Paşinyanın olduğu danışıqlara baxırsınız. Sizə çox ağır gələcək.
Çünki həmin an İlham Əliyevin dediyinə oldu Paşinyan. Hanı sənin statusun? Yoxdur sənin statusun. Xatırlayasız. Yadınızdadır. Danışıqları aparmağa yeni adam lazımdır. İlham Əliyevin istehsa ilə danışmadığı adam lazımdır. Aydındır. Rusiya Dağlıq Qarabağda humanitar məsələlərin həlli üçün daha 5 mərkəz yaradıb. Yeni Sabah az RIA Novosti'ye istinadən xəbər verir ki, bu barədə Rusiya Milli Müdafiə İdarəçiliyi Mərkəzinin açıqlamasında bildirilir. Rusiya Müdafiə Nazirinin göstərişi ilə yaradılan həmin mərkəzlər minalardan təmizləmə mərkəzi, qarşı duran tərəfləri barışdırma mərkəzi, nəqliyyat təminatı mərkəzi, tibbi təminat mərkəzi, ticarət məişət təminatı mərkəzidir. Xatırladaq ki, Qarabağla bağlı üç tərəfli bəyanatın şərtlərinə görə Dağlıq Qarabağ münaqişəsi bölgəsində hərbi əməliyyatların dayandırılmasına nəzarət üçün Rusiyanın 1960 nəfərlik canlı qüvvədən, 90 ədəd zirehli texnikadan, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sülh məramlı qüvvələr yerləşdirilməlidir. Rusiya prezidentinin son bəyanatı əslində ermənilər üçün o deməkdir ki, oturun yerinizdə. Əlbəttə, Putinin dediyindən belə çıxırdı ki, əslində Nikol Paşinyan satqın deyil, axmaqdır. Ona görə ki, Şuşanı satmamışdı. Sadəcə ona təklif edilmişdi ki, Şuşaya azərbaycanlılar qayıtsın, amma şəhər sizin nəzarətinizdə olsun, Rus sülh məramlıları da orada dayansın. Paşinyan bundan imtina etmişdi. Bu əslində axmaqlıq idi. Yeni Sabah az xəbər verir ki, bu fikirləri politoloq Rasim Musabəyev deyib. O, əlavə edib ki, Putin ermənilərə razılaşmadan çıxsanız fəlakətə yol açacaqsınız mesajını da verib. Məncə, bu da ermənilərə xəbərdarlıqdır. Putinə lazımdır ki, Paşinyan öhdəlikləri həyata keçirsin. Sonrasını özünüz bilərsiniz. Sözsüz ki, proseslər bir müddətdən sonra Paşinyanı güdaza verəcəklərini deyir. Hələlik Paşinyan qalacaq. Rasim Musabəyevin fikrincə, Putinin Gürcüstan və Ukraynanın adını çəkərək ora NATO-nun gəlişini qeyd edib və bildirib ki, buna yol vermək olmaz. Amma diqqətlə baxanda bəllidir ki, Türkiyə NATO-nun üzvüdür. Putin deyir ki, Azərbaycan müstəqil dövlətdir, öz müttəfiqlərini seçmək haqqı var, istədiyi dövləti köməyə çağıra bilər və s. Bunlar vacib məqamlardır. Həmçinin təkcə Qarabağın deyil, ətraf rayonların da Azərbaycan ərazisi olduğunu təsdiqləyir. Bu deməkdir ki, Dağlıq Qarabağda olan erməni əhalisinin Azərbaycandan kənarda hər hansı müzakirənin aparılması mümkün deyil. Bunların hamısı əslində Ermənistana qarşı fikirlərdir. Rusiya-Ermənistan münasibətlərinə toxunan Musabəyev hesab edir ki, ermənilərin qaçası yeri yoxdur. Təbii onlar indi zəncir çeynirlər, deyirlər ki, ruslar bizi satdı. Putin də deyir ki, sizi satmamışam, xilas etmişim. Mən ehtimal etmirəm ki, yaxın illərdə Ermənistanda anti-Rusiya apavası güclənsin. Çünki heç kim gəlib Ermənistanı dolandırmaq, təhlükəsizliyini təmin etmək onların nazı ilə oynamaq istəyində deyil. Belə olan halda Ermənistan dövlət kimi perspektivini itirir. Əlbəttə, Ermənistanda siyasi qüvvələr hakimiyyət uğrunda oyunlarda iştirak edir, müxtəlif fikirlər söyləyirlər. Amma birazdan sadə erməni biləcək ki, onun dövlətinin perspektivi yoxdur. Əksinə, onlar Azərbaycana, Türkiyəyə deməlidirlər ki, qələt etmişik, bir daha etməyəcəyik. Sizin şərtlərinizi qəbul edib normal münasibətlər qurmaq istəyirik. Bu zaman Ermənistanın öz ərazilərində yaşamaq perspektivləri yarana bilər. Əks təqdirdə revanş haqqında düşünsələr inkişaf perspektivi olmayacaq. Əhali də düşünəcək ki, başımı götürüb hara qaçım. İmkanı olanlar Avropa və Amerikaya, olmayanlar Rusiya, Ukrayna və digər ölkələrə gedəcəklər. Məsələn, əvvəllər Ermənistanı ildə 30 min tərk edirdi, onların 17 mini başqa ölkə vətəndaşlığını alırdı. Karantin qadağaları aradan götürüldüyü halda ildə azı 100 min insan Ermənistanı tərk edəcək. On noyabrda imzalanan üç tərəfli razılaşmaya əsasən ermənilər keçmiş Əsgəran rayonunun Şelli kəndini də boşaltmağa başlayıblar. Oxu24.com xəbər verir ki, bu barədə erməni mətbuatı məlumat yayıb. Bundan başqa Azərbaycana təhvil verilən kəndlər arasında Əsgəranın Xaçındərbətli kəndi də var. Məlumatda keçmiş Əsgəran rayonunun daha bir neçə kəndinin isə Azərbaycan ordusu tərəfindən azad edildiyi xatırladılıb. Qeyd edək ki, Azərbaycanda Əsgəran inzibati rayonu ləğv edilib və onun kəndləri Xocalı rayonuna birləşdirilib. Bir neçə kənd isə Ağdam rayonuna daxil edilib.
Erməniləri təhvil verməyə hazırlaşdığı Şelli və Xaçındərbətli kəndləri Ağdam rayonuna aiddir. Azərbaycan ordusu isə Xocalı rayonunun Dəmirçilər, Çanaqçı, Mədədkənd, Sığnaq, Şuşakənd, Muxtar, Daşaltı kəndlərini 9 noyabr 2020-ci ildə işğaldan azad edib. Bundan əlavə, ötən gün ləğv edilən Ağdərə rayonunun Ağdam rayonunun tərkibinə verilmiş 5, Tərtər rayonunun tərkibinə verilmiş 2 kəndi də ermənilər tərəfindən boşaldılıb. Bu kəndlərdə 20 noyabra qədər Azərbaycana təhvil verilməlidir.